qanunları pozmağın qarşısında 1, 2, 3, məhkəmə qərarını pozub 1, hərracı cinayətçi başlamır 2, mənimsəmə ilə cinayətçi başlamır 3, müstəntiq sorğu verir ki, şeyə, adı nədir, Məmməd Musayevə ki, siz mənə hərracla bağlı sənədləri ver, vermir, 4. Bu boyda qanun pozuntuların saxta, saxta. Deyir ki, bank sənəd verir ki, sonra ekspertin rəyləri var, müəyyən eləmir ki, bunu kim saxtalaşdırıb? 5. Bank hərracı sənədlərin deyir, yandırılıbdır. Buyur. Bank sənəd verir ki, yandırılıbdır. Buradan da mənə sənəd verir ki, Ramil Hüseynovun banka bugünkü gündə borcu var. Hansı tarixdir, qardaş? Hansı tarixdir? 13 iyul. Məktub verir ki, Ramil Hüseynovun banka borcu var. Mənim sənədlərim yandırılırsa, deyir, bu boyda cinayəti açıq qoyuram Bakıyar prokurorun qabağına. Bakıyar prokuror deyir ki, siz prokurorluğa böhtan atmayın, burada fakt sübut yoxdur. Da mən nə deyim? Mən nə dedim ki, Elşən müəllim, xalqımızın gözü tərəzidir, prezidentimizin gözü tərəzidir, cənab prezidentimizi, ulu öndərimizin ruhuna dəfələrlə ant vermişəm ki, şəhid qardaşının evi hərrac yolu ilə alınıbdır, satılıbdır, pullar mənimsənilibdir, yer getmək məhkəməyə bir. Mən bunları başa düşdüm ki, sizin Bakıyar prokurorluğunda probleminizi həll edəməyəməsə, sizə hədə gəlməyəcək. Bəli, mənə şərəfsiz deyir. Həmin mobil müəllim deyir, mən şəhid qardaşıyam, mənə şərəfsiz deyir. Mənə dedim ki, sən şəhid qardaşı deyilsən, sən şəhid qardaşı olsan, şəhid qardaşına qarşı Bakıyar prokurorunun sağında oturub mənə hücum eləmərsən. Sən dedim, gündüz mənim qabama çıx, ondan sonra gecə mənim qabama çıx, Bakıyar prokurorunun içində sən mənə şərəfsiz deyilsən. Ayıb olsun heylə mobil müəllimə ki, vəzifəsindən suistifadə eləyib mənə şərəfsiz deyir. Bakı şəhər prokurorunun yanında, bir Allaha and olsun, nə bilim, qrajdanın kalosluq, bığlı oğlandır. Hamı tanıyır, deyir Qubatlıdan, örgəndim Qubatlıdandır. Və bunu Allah götürər, cənab prezident, xahiş edilən bu prokurorluq sistemində öz başınalığı, ondan sonra Azərbaycan Respublikasına diktaturla hərəkətlərini peçat vurmasını aradan qaldırmaq lazımdır. Azərbaycan Respublikasının prezidenti var, xalqımız var, qayda qanunumuz var. Qayda qanunda işləyir, amma belə prokurorlar qoymur işləsin. Siz bəlkü canlı yayında bildirdiniz ki, mənim baş prokuror çağırıblarsa, mənim problemin əlində kömək edəcək. Mən elə hesab edirdim. Bunlar mənə hədə qorxun gəlir ki, siz böhtan atırsınız. Ay ki, mənim əlimdə sənədləri. Baxın, Yasamal Polis İdarəsi məhkəmənin qərarını əlavə edir ki, məhkəmənin qərarını icra elə. Bildiniz də hansı məhkəmənin qərarı? Yasamal rayon məhkəməsinin qərarı. Bu da deyir ki, Ramil Hüseynovun Milli Bankın falan qanunlarına əsasən digər sənədləri, məhkəmənin qərarında göstərilən digər sənədlər yandırılıbdır. Vicdansız olma, kişi ol, qeyrətiniz olsun. Ay, bankın rəhbəri nə yandırılıbdır? Köhnə akt verirdi. Köhnə aktla yandırılıbdır. Hansı ki, mənə məlumdur ki, o sənədlər ki, yanıb, problemi olmayan, banka borcu olmayan sənədlər 5 ildən sonra yanır. Mənim bu gün büyük tarixlə borcum varsa, o yandırıla bilməz. Bu cinayətin başında Kamran Əliyev şəxsən durur. İndi də Bakıyar prokurorluğuna tapşırıq verib ki, Ramil Hüseynovu qora deyil. Deyil, 2 dənə polis. Xayiş eləm oranı göstər. 2 dənə polis bizə yaxınlaşdı ki, tapşırıq verilibdir Bakıyar prokuroru. Baş prokuror qora deyilə getməliyik. Görək qora deyilin rəhbəri sənə nə izah eləyəcək. Xayiş edirəm, prezidentimə çatdırın. Həmin o mobil müəllim kimi lotular, qollu, vuranlı oğlanlar baş prokurorun sifarişi ilə məni idaranın içində mənə şərəfsiz deyir. Hansı ki onun dediyi sözlər təqqirər onun özünə getsin. Mənə gedə bilməz. Mənə nə təqqir eləyib onun özünə getsin. Bu belə. Kamran müəllim, məndən qaçmayın. Mən şəhid qardaşıyam, mən hüquqlarımı siz tapdalamısınız. Məni qəbul eləyin. Hər üç gündən bir sizə çıxış eləyəcəm. Bu jurnalistin başına bir iş gəlsə, mənim başıma bir iş gəlsə, Kamran Əliyevlə Məmməd Musayev edir. Bilin, üç gündən bir sənə at verirəm ölənləri incə oruna, Teymur qardaş. Qeyrətli, namuslu oğlan kimi sənə at verirəm. Mənim üç gündən bir, dörd gündən bir mənə əlaqə saxla, Bakıyar prokurorun qabağında, prezident aparatının qabağında, baş prokurorun qabağında. Etiraz eləyəcəm baş prokurorun işdən çıxarılmasına. Baş prokuror bu işə cinayətçi başlamalıdır. Yasamal rayon məhkəməsinin qərarı icra olunmalıdır. İcra olunmayan məhkəmə qərarı yuxarı istansiya məhkəmələri tərəfindən mənim iddiam rədd oluna bilməz. O hamısı saxtaydı. Yasamal rayon məhkəməsi də saxta qərar çıxartdı və şey də saxta çıxartdı. Apellyasiya da saxta çıxartdı. Niyə? Kamran Əliyevin göstərişi ilə. Bax budur. Bunlar məni tutdumaq istəyir polislərin əliylə. Polislər deyir ki, qardaş bizlik deyil. Gedin cavab verin. Hüquq mühafizə orqanına nəzarət eləyən kimdir? Bakı şəhər prokuroru. Hüquq mühafizə orqanına nəzarət eləyən kimdir? Kamran Əliyev. Bax, budur rejiminiz. Budur diktatura hərəkətlərini Azərbaycan xalqına gətirirsiniz, çatdırırsınız. Məni hədələyir.
ki Bakı Respublika prokuroru göstəriş verib ki bizi ittiham eləməyin. Harda ittiham eləyirəm? Cavab ver mənə Kamran müəllim. Çıx mənim qarşıma görüm. Siz niyə bu boyda cinayət ört basdır eləyirsiniz? Allah sizdən razı olsun Teymur müəllim. Allah prezidentimizi qorusun. Mən sizə və prezidentimə inanıram, xalqım inanıram. Agrokreditdən nə qədər hüququ tapdalanan şəxslər var, sahibkarlar var. Ramin Hüseynova müraciət eləsin. Qoy prezidentimiz görsün ki mən tək deyiləm. Xalq var. Mənə zəh vursun 050 310 18 10. Mənə zəh vursun qoy bilsinlər ki bu bankirlər cinayətkardır. Allah sizdən razı olsun Teymur müəllim. Çox sağ olun. İndi gedin iddiamı hazırlayın. Gedin məni şərbəhtan eləyin. Gedin makar tapancayla məni şərbəhtan eləyin. Ayıb olsun. Ayıb olsun. Bir də ayıb olsun. Prezidentimə ləkə vurmaq olmaz. Cənab prezidentimizə ləkə vuran prokuror dəmir yumruq altında cavab verəcək. Hörmətli izləyicilər, biz Bəhlanın Ramil Hüseynovla canlı yayım elədik. Yenə düşündük ki, onun problemini həll üçün baş prokurorluğa dəvət ediblər və problemin həll istiqamətində tədbirlər görüləcək. Lakin gördüyümüz kimi Ramil müəllim oradan çıxdı və onun çıxışına qulaq astız. Vəziyyət necədir, onu da gördünüz. Deməli, prokurorluqda bir əməkdaş Ramil Hüseynova şərəfsiz deyibdir. Məsələ bundan ibarətdir. Yayınlarımızı bəyənib paylaşın, izləməyə davam edin. Ramil müəllim də qeyd edir ki, eləcə jurnalistin və özünün başına bir iş gələrsə, bunun səbəbkarı har olduğunu qeyd elədi. Hörmətli izləyicilər, siz də yayınlarımızı bəyənib paylaşmağı unutmayın ki, daha çox insan baxa bilsin. Qeyd edək ki, vətəndaşın evi hər raza çıxardılıb bank tərəfindən və 35 min borcu verilsə də 82 min pulu qaytarılmır. Sənədlər istəyəndə isə sənədlərin yandırıldığı qeyd olunur. Lakin hər kəsə məlumdur ki, sənədlərin yandırma prosesi o zaman baş verə bilər ki, problemsiz kreditlər yaranarsa, vətəndaş vaxtında pulu ödəyərsə, onda sənədlər yandırılmağa gedir. Hazırda Ramil Hüseynova verilən məktuba görə onun banka küllü miqdarda 35 min borcu var və borcu olduğu göstərilir. Asif Tomtiyev kimsə bilmirəm o yazıbdır və onun üçün qeyd edirik ki, kifayət qədər sənədlər var ki, bank sənədləri saxtalaşdırıbdır. Kifayət qədər sənədlər var və Ramil Hüseynovun birinci çıxışına baxsaz, orada siz həmən saxta sənədləri görə bilərsiniz. Yəni, ədalət prizmasını pozmayaq, ədalətdə olmaq lazımdır Asif müəllim. Və hazırda siz heç nədən xəbəriniz olmadan və sənədlərdən xəbəriniz olmadan vətəndaşı iddiam edirsiniz ki, bankı yeyibdir, bankın pulunu yeyibdir, indi qaytaranda da şey edir.